Salam dəyərli müdavimlər, abituriyentlər, xoş gördük hamınızı. Mən Akşin Tahirov, tarix müəllimiyəm. Dəyərli yoldaşlar, vaxt itirmədən keçirik növbəti mövzumuza. Növbəti mövzumuz Xəzər xaqanlığı. 650-ci ildən 965-ci ilə qədər mövcud olmuş, uzun müddət həm Şərqi Avropanın, həm Qafqazın siyasi tarixində böyük əhəmiyyətə malik olan Xəzər xaqanlığı. Xəzər xaqanlığından danışmazdan əvvəl biraz Xəzərlər haqqında məlumat verək. 198-ci ildə bizim kitabımızda olan məlumat 198-ci ildə Xəzərlər Barsillərlə bir yerdə Çolanı keçdilər. Çola haradır? Dərbənd. Çola qapıları, Dərbənd qapıları. Çolanı keçdilər, gəldilər Kür sahilinə və burada yerləşdilər. Ümumiyyətlə Barsillərin Xəzərlərlə yanaşı əsasən Barsillərin əhatə etdiyi, yəni yayıldığı ərazi, deməli, qərbdə Ərdahan, şərqdə Gəncə, şimalda Tiflis, cənubda İrəvan olan, yəni bu ərazidə yayılmış, yerləşmiş və onlar Barsil, yəni Qarapapaqlar adlandırılmışdı. Deməli, 2-3-cü əsrlərdə indiki Borçalı ki var, onun əsası qoyulmuşdu. Yəni, həmin bu Borçalı ərazisi Qarapapaq Barsillərə aiddir. Barsil adı ilə eyniləşdirilir. Deməli, dəyərli yoldaşlar, biz nə demişdik? Qərbi Göytürkləri öyrənəndə dedik ki, Qərbi Göytürk xaqanlığının süqutundan sonra onun varisi Xəzər xaqanlığıdır. Qərbi Göytürklərin varisi, xaqanlıq olaraq, dövlət olaraq. Aşina nəslinin nümayəndələridir. Xəzərlərin də adı çəkiləndə Aşina nəsli Göytürklər kimi qeyd olunur. Deməli, paytaxtları 3 şəhər olub, 3 paytaxtı olub. Birinci Bələncər, ikinci Səməndər, üçüncü İdil. Xəzər xaqanlığını əsasən qurub Xəzərlər, Barsillər, Sabirlər. Yəni ona görə Xəzərlərin adı çəkiləndə, Xəzər xaqanlığının adı çəkiləndə mütləq Barsillər haqqında məlumat verilir. Deməli, ölkəni idarə edən, dövləti idarə edən xaqan birinci şəxs idi. Xaqan bəy isə ikinci şəxs idi. Xaqan bəy də yenə də digər türk dövlətləri kimi qohumlarından, yaxınlarından təyin olunurdu. Dil türk-xəzər dili idi. Ölkədə türk-xəzər dilində danışırdılar. Əsas hissəsini Xəzər türkləri təşkil edirdi. Xəzərlər yəni təşkil edirdi. Deməli, Böyük Bulqar dövləti ki var, bu zəifləyir. Bu zəifləməsindən istifadə edən Xəzər xaqanlığı deməli xeyli hissəsini ələ keçirir Böyük Bulqar dövlətinin. Xəzər xaqanlığı deməli Sasanilərin Cənubi Qafqazda, Azərbaycanda həmçinin möhkəmlənməsinə imkan vermir. Düzdür, Azərbaycan Sasanilərin tərkibində olub, amma belə desək, Sasanilərin mərkəzi əyalətləri kimi onlar Cənubi Qafqazda möhkəmlənə bilmirlər. Bu, Xəzərlərin səyi nəticəsində olur. Deməli, ərəblərin də Şərqi Avropaya yürüşünün qarşısını alan Xəzərlər olur. Ona görə Şərqi Avropada, unutmayın, Qərbi yox, Şərqi Avropada 8-9-cu əsrlər Xəzər asayişi dövrü adlanır. Xəzər asayişi dövrü. Slavyanlara icazə verir Xəzər xaqanları ki, Desna və Dnepr çayları arasında yerləşsinlər. Ərəblərlə müharibə nəticəsində Xəzərlər bilirik ki, ərəbləri ən sonda ərəblərin təzyiqi ilə biraz şimala doğru çəkilirlər. Bu şimala doğru çəkilərkən onlar Şərq Slavyanlarını tabe edirlər, Şərq Slavyanlarını və onlardan vergi xərac alırdılar. Yəni xərac olaraq vergi alırdılar. Xəzərlər, Xəzər xaqanlığı böyük şəhərlər salması ilə tanınırdı və hətta həmin şəhərlərdən bəziləri bugünə qədər gəlib çatır, dövrümüzə qədər çatır. 8-ci əsrdə Xəzər xaqanlığında müsəvilik dövlət dini elan edilir. Bu da dini pərakəndəliyin əsasını qoyur. Amma müsəvilik dövlət dini elan edilsə də, məhkəmə sistemində şəffaflığı təmin etmək üçün bütün din nümayəndələrinin təşkil olunduğu məhkəmə prosesləri deməli təşkil olunur və bu da hər hansı bir dini üstünlüyə malik olmasın deyə tətbiq olunur. Əsasən onların iqtisadiyyatın əsasını əkinçilik, maldarlıq və sənətkarlıq təşkil edirdi Xəzərlərdə. Xəzərlər güclü ordu yaratmışdılar, dəyərli yoldaşlar. Bunu biz
200 illik Xəzər-Ərəb müharibəsində görürük, dəfələrlə nəhəng Ərəb xilafətini məğlub edib, deməli, Xəzərlər bu güclü ordu nəyin hesabına yaranmışdı? Deməli, gömrük, ticarət yollarını əllərində tutan Xəzərlər gömrük gəlirləri hesabına bu ordunu saxlayırdılar və tabe edilmiş xalqlardan alınan vergilər hesabına bu ordunu belə formalaşdırıb saxlayırdılar. Bəs Xəzər xaqanlığının zəifləməsinin səbəbləri nə idi? Xəzər xaqanlığı ilk olaraq ərəblərlə 200 illik müharibə aparıb və bu müharibə istər-istəməz iqtisadiyyatı, dövləti, ordunu, siyasi gücü zəiflədir. Nəticədə zəifləmənin əsas səbəbi kimi qiymətləndirilir. Peçeneqlərin hücumları. Peçeneqlər Xəzər xaqanlığının ərazilərinə fasiləsiz hücumlar edirdilər. Bu da deməli zəifləmənin səbəblərindəndir və dini pərakəndəlik, ümumiyyətlə Türk dövlətlərini keçəndə biz bu dini pərakəndəliklərə çox rastlayırıq. Müsəviliyin qəbul edilməsi, dini ayrı-seçkilik, dini pərakəndəlik zəifləmənin səbəblərindən idi. Və nəhayət 965-ci ildə Kiyev knyazı Svyatoslav hücum edir. Qarətçi yürüş edir hara? Xəzər xaqanlığına. Paytaxt o vaxt İdil şəhəri idi. İdil şəhəri talan edilir və nəticədə paytaxtın da talan edilməsi ilə Xəzər xaqanlığı deməli süqut edir. Ümumiyyətlə Xəzərlərin adı bu süqutdan sonra 12-ci əsrə kimi Xəzərlərin adı müxtəlif mənbələrdə çəkilir. Dəyərli yoldaşlar, Xəzər xaqanlığı haqqında bu qədər. İzləmədə qalın. Növbəti dövlətlər, Türk dövlətləri ilə bağlı sizə məlumatlar veriləcək.